Uşaqlar, bugün nisbət və tənasüb dərsindən 100-dən sonra gələn misalların izahını təqdim edəcəyəm. 1-dən 100-ə qədər olan məsələləri, misalların həllini artıq kanala yerləşdirmişəm. 103-cü misalda, yəni 100 etmişəm 100-ü, 101, 102 eyni tip misal olduğuna görə onları özünüz edərsiniz. 103-cü misalda tənasübü. Dən x-i tapmaq üçün tənasübü qururuq. 2-ni 8 x-ə qələ 3-ə, 5-i 4-ə qədə çıxaq 2-yə vurmaq lazımdır. Gördüyünüz kimi vurdum, açdım. 4 x bərabərdir 16, x ə bərabərdir 4 oldu. 106-cı misalda x bölək y istəyir. Bunu şvahid olaraq belirləmək olardı. Burada 4x olduğuna görə 16-nı 4-ə bölürəm. 3 olduğuna görə, burada 3y olduğuna görə 3-ü, yəni 3-ə uyğun 3y-dir. 3-ü 3y-ə bölürəm. 4 bölünsün 1, cavab 4-dür. Yəni bu izaha başa düşməyənlər üçün də yazılı olaraq belə də deyə bilərəm. 4x-ın 3y-ə nisbətinin 16-nı 3-ə nisbətinə bərabərləşdirməklə tənasübün kənar hədlərinin hasilinin orta hədlərinin hasilinə bərabərləmişəm və oradan da gördüyünüz kimi 12 bölünüb 48 12-ə bölünüb, y-də bölünüb, x-də bölünüb y-ə. Gördüyünüz kimi 4-cü misal. 107-ni 108-i artıq əvvəlki misalların içərisində izah etmişəm. 109-da hissənin getdikdən sonra yolun faizə neçə faizi qalır soruşur. 5-də 2 hissə 40%-dir. Yəni ədəddən faizə keçəndə 100-ə vururuq. Yerdə qalır 60%. Bu da o tipli misaldır. Burada 100-ə 40% gedib, faizdən ədədə çevirəndə 100-ə bölürük. Bunlar eyni tip misallardır. Turist bu məsələlərdən əvvəldə olduğuna görə, bu misal da əvvəldə olduğuna görə mən artıq bunun izahını vermirəm. Plana görə tornacı 400 detal hazırlamalı idi. O 110% yerinə yetirib neçə detal hazırladı. 117-ci məsələdə deməli 400 detal 100%-dir. Bəs x detal 110% olarsa x-i tapaq. Yəni 400-ü vururuq 110-a, bölürük 100-ə. Orada eləyir 440. Belə qurmasanız da mən bunu sizə rahat olsun deyə qururam. Bir hər dəfə. Yəni elə birbaşa da belə yazmaq olar. Həmişə detalın faizin altından yazılmalıdır. Məhsul 1336 manata satılmasından 10% gəlir əldə edilirsə, məhsulun dəyərini təyin edin. 1386 manatı vururam 100-ə, bölürəm 110-a. Çünki 1386 manata satılmasından 10% gəlir əldə edir. O deməkdir ki, o 110%-ə satılır. Yəni, artıqlaması icran satılır. Ümumi, yəni, əsl məbləği tapanda isə 110-a bölüb 100-ə vururuq. Yəni, faizə görə ədədə tapanda ədədə faiz göstərilən ədədə bölüb 100-ə vurmaq lazımdır. Meyvə qurudularkən öz çəkisinin 82%-ni itirir. Nə qədər meyvə götürmək lazımdır ki, 54 kg meyvə qurusu alınsın. 82%-ni itirir o deməkdir ki, 100%-dən 82%-i itirir və 18%-i qalır. Deməli, 54 kg 18% isə, 54 kg 18% isə, x kg 100% isə, kilogram kilogramın altından, faizin altından tənasibi qurandan sonra 54 100-ə vurulur, 18% bölünür. Cavab eləyir 300 kg. Deməli 300 kg meyvə lazımdır ki, qurudulandan sonra onun 82%-i itəndən sonra yerdə qalan 18%-i olur quru meyvə, yəni o da olur 54 kg. Bir il müddətində 127-ci tapşırıqda deyir, bir il müddətində kəndin əhalisi 3% artaraq 824 nəfər olmuşdur. Deməli 3% artmaq 103, 3-üstünə 100 gəlirəm 103. Axı hər şey əvvəl 100% olur. Azalmaq desəydi 100-dən 3 çıxacaqdı. İndi artır deyildiyinə görə üstünə gəlirəm 103%. 103%-ə 824 olubsa 100% nə qədərdir? Yəni 824-ün vururam 100-ə, bölürəm 103-ə. O da eləyir 800 nəfər. Gördüyünüz kimi, yəni əyani olaraq göstərim. 128 nömrəli tapşırıqda məhsuldarlıq 25 sentdən artırılaraq 55 sent oldu. Məhsul neçə faiz artdı?
25 sentdən 35 sent olması o deməkdir ki, yəni 35-in 25-ə nisbətini 100% vuranda elə 140%. Axı əvvəl hər şey 100% idi. 140%-dən də 100%-ə çıxanda 40% artıb. Ola bilər ki, cavab 96 alınsın, ya 90 alsın. Onda 100-dən 90 çıxacaqdı. Bu səfər əvvəl 100 idi, sonra 90 olub, o demək ki, azalıb. Burada 100 idi, olub 140. Deməli 40% artıb. 3 fəhlə müəyyən işi 9 saatda yerinə yetirir. Həmin işi 9 fəhlə neçə saat yerinə yetirirlər? Bu tərs mütənasiblikdir. Mən keçən səfər izahlarda demişdim ki, fəhlələr, yəni bu tip misallar ya yol zaman misalları, bunlar da çox vaxt tərs mütənasiblik olur. Diqqət yetirmək lazımdır. Yəqin ki, başa düşülür ki, fəhlələrin sayı artanda işçi daha çox olduğuna görə iş daha tez qurtarar, yəni zaman azalır. 3 fəhlə 9 saatda yerinə yetirirsə, 9 fəhlə 2 saat yerinə yetirilir. Belə misallarda tənasübdə qarşı-qarşıya duranlar vurulur. 3-ü 9-a vururam, 9-u 2-a vururam. 2-i daha tapanda 3-ü 9-a vurub 9-a bölürəm 3 saat. Deməli 9 fəhlə işləsə iş 3 saata bitər. 143 nömrəli məsələdə əmtəənin qiyməti əvvəlcə 40% artdı, sonra isə 40% azaldı. Bayaqlar dedim, 40% artanda neçə olur? 140. 140%-i ədədə çevirəndə 1,4 olur. 40% azaldı. O deməkdir ki, 100-dən 40-a düşüb 60% olub. 60% ədədə çevirəndə 0,6 edir. Baxın, 1,4 eləyir. 1,4-ü 0,6-ya vuranda eləyir 0,184. Və hər şey 100% olduğuna görə bundan 84 ədəd idi. Faizə çevirdim 84%. Hər bir şey 100% olduğuna görə 184-ü çıxanda eləyir 16%. Görürsünüz ki, 84% olub. 116% olsaydı 16% artardı. 84% olub, əvvəl 100% idi, 84-ə düşüb. Düşübsə azalıb. Ona görə azalıb deyirik. Olur, 16% azalıb. 147 nömrəli məsələdə isə ifadəni sadələşdirməyimizi istəyir. Tənasübdə mən taparam ki, B kvadratı bərabərdir AC-yə. Gördüyünüz kimi, misalda aparıb B kvadratlarının yerinə AC yazsam, surətdən A-lar çıxır mötərizənin xaricində, məxrəcdən isə C-lər çıxır mötərizənin xaricində. İxtisar gedəndən sonra yerdə qalır A bölünsün C. 151 nömrəli tapşırıqda deyir ki, 420 ədədini 2-də 1 və 5-də 1 ilə tərs mütənasib hissələrə bölün. Yəni, 2-də 1 ilə 5-də 1 ilə tərs mütənasib hissələrə bölmək üçün 2-də 1 ilə 5-də 1 ilə tərs mütənasib hissələ ayırmaq o deməkdir ki, onları 2 ilə 2-də 1 və 5-də 1-in tərsinə, yəni 2 ilə 5 ilə düz mütənasib hissələrə ayıraq. 420-ni 2 ilə 5-in cəminə böldüm. Cavab elir 60. 60-ı bir dəfə 2-yə vururuq, bir dəfə də 5-ə vururuq. Və bizdən kiçini istəyirsə 120-ni, böyüyünü istəyirsə isə 300-ü götürəcəyik. Çəndəkin suyu 20% buxarlandırdıqdan sonra qalan su miqdarı neçə faiz artırmaq lazımdır ki?